Bostançı kəndi Xınalıq inzibati ərazi dairəsinə daxil olan yaşayış məntəqələrindəndir. Son günlər, yəni daha dəqiqli 2 gün ard-arda aramsız yağış, leysan daşqınlara səbəb olub ki, bu da kənddə əhalinin fərdi təsərrüfatına və yaşayış yerlərinə ciddi zərər vurub. Bostankeşin üst tərəfindəki qayalıqlardan sel sularla birlikdə qəfil gələn iri daş parçaları bu yaşayış məntəqəsində insanların həyatı üçün təhlükə yaradıb. Kənd sakinlərinin cəld yaşayış yerlərini tərk edib ətraf təpəliklərə çıxması və görülən qabaqlayıcı tədbirlər insan itkisinin qarşısını alıb. 38-ci ildə bu hadisə başa uçulub gəlib qayalar. Cəmat qaçıb gedirlər Xınalığa yaşayırlar. Anidən gələn sel düz evimiz. Evin içi selinle mütez. Başı ne? Sudur, bütün parça. Pis gündür, yani yaşamam mümkün. Her şeyimiz gitti, her şeyimiz. Otumuz, 200 presimiz gitti, her şeyimiz. Size kurban olun. Bostankeşdə baş veren təbii fəlakətin fəsadları və onların aradan qaldırılması tədbirləri ilə yerində tanış olmaq üçün Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev bu yaşayış məntəqəsində kənd sakinləri ilə görüşüb, zərər çəkmiş evlərə baxış keçirib, yardıma ehtiyacı olan ailələrə yardım olunacağı, kəndin yollarının az müddət ərzində sel daşqın qalıqlarından təmizlənəcəyi vədini verib. Qeyd edək ki, kənd ərazisindəki bəzi fərdi evlərin tikintisi zamanı uyğun yerlərin düzgün seçilməməsi, hətta bəzilərinin çay mənsəbində inşası da sel daşqınlar zamanı təhlükə vəziyyətini daha da artırır. Odur ki, gələcəkdə bu cür hallara yol verilməməsinin vacibliyi də vurğulanıb. Sonda onu da vurğulayaq ki, Bostankeşə lazımı sayda texnika və nəqliyyat vasitələri cəlb olunub, daşqın qalıqlarının daşınması işlərinə başlanıb. Əlövsət Sadıq, Dünya Müstəqil Teleradio Şirkətinin Şimal Bürosundan.